1918. yılda 30 Mart ve 3 April aralığı tarihinde Ermeniler silahlı kuvvetleri ile Bakıya ve diğer şehirlere Xaçmaz, Lənkəran, Qarabağ ve diğer şehirlere daxil olmuş ve kütlevi şekilde insan öldürmüştüler. Bunlara şahit olan Kulner familyalı bir Alman 1925. yılda ise bunları yazmıştı. Ermeniler Azerbaycan'a daxil olup amansızca insanları öldürmüştüler. Bundan bu hadiseden bir neçə gün sonra Böyük Çuxurdan çıxarılan 87 Azerbaycanlının burunları ve kulakları kesilmiş, karınları deşilmiş, iç organları ise doğranmıştır. Ermeniler uşaqlara qıydıqları kimi de yaşlara rəhm etmemişler. Bu soyqırım nəticəsində 12 minə yaxın Azərbaycanlı öldürülmüş, 10 minlərlə insan isə itkin düşmüşdür. Mat qırğınları arasında erməni daşnakları, bir çox qədim binaları, tarixi abidələri, o cümlədən ziyarətgahları, dünyanın memarlıq incilərindən sayılan İsmailiyyə binasına top atəşinə tutaraq dağıtmışdılar. 1918. il aprelin 29-unda Gümrü yaxınlığında əsasən qadınlardan, uşaqlardan, yaşlılardan ibarət 3000 nəfərlik Azərbaycanlı son nəfərinə kimi məhv edilmişdir. 1998. il 26 Mart tarixlərində Ulu Öndərimiz Heydər Əliyevin imzaladığı fərmanda hüquqi dəyər verilmişdir. Azərbaycanlara törədilmiş bu qırğın Azərbaycanlıların 31 Mart soyqırım günü kimi elan edilmişdir. Hal-hazırda soyqırımın 104-cü ilini qeyd edirik. Soyqırım qurbanların xatirəsini ehtiramla yad edir, onlara Allahdan rəhmət diləyirik.